etdiyimiz hər şey əslində gerçəkdir. Yeni texnologiyalar vasitəsilə təxəyyül gücümüzün reallığa çevirdiyi yaradıcı sahələrdən biri də məhz dizayndır. Bugünkü buraxılışımızda müasir mədəniyyət nümunələri, rəqəmsal incəsənət və onun internetlə vəhdətindən danışacaq. İncəsənət və texnologiyanın vəhdəti olan rəqəmsal sənət, rəssamın əsərlərini istehsal etməsi üçün texnoloji cihazlardan istifadə etdiyi sənətin bütün sahələrini əhatə edir. Müasir dövrdə auditoriyanı cəlb etməyin ən effektiv üsulu ölçü, rəng, tipografiya balansını tənzimləməklə mümkündür. Ümumiyyətlə, insanlar bu sahəyə sırf dizayn olsun və yaxud da konkret qrafik dizayn olsun, Zahir müxtəlif cür başlayırlar. Adam var ki, məsələn, təhsilini oxuyub başlayır. Adam var ki, sırf müəyyən bir şəxslərin yanında təcrübə keçərək başlayır. Yəni, bu dəyişə bilər. Amma təbii ki, təhsillə bu işə başlamaq, onun bünövrəsini daha düzgün qoymağı istiqamət alır. Qrafik dizaynla marağım Vətən müharibəsi vaxtında başladı. Onda həm də karantin vaxtı idi. Və internetdə çoxlu bizim vətən müharibəsinə aid posterlar görməyə başladım və o məni çox ruhlandırdı. Ona görə YouTube-da başladım Photoshop-un və Adobe Illustrator-ın dərslərinə baxmağa. Əslində, heç bir kursa gedməmişəm qrafik dizaynı öyrənmək üçün. Əsas qrafik dizaynda məncə ideyalardır. Səndə olan ideyaları necə reallaşdıra bilərsən, necə bu gözəl görsənəcək? Rəqəmsal incəsənət 1950-ci illərdə yaransa da, həmin dövrlərdə muzey və qalereyalar ona fokuslanmamışdı. 1960-cı ildən etibarən rəqəmsal texnologiyanın inkişafı, kompüter sənəti və ya multimedia sənəti kimi tanınan rəqəmsal incəsənətin sürətlə yayılmasına səbəb oldu. Nəticədə, rəqəmsal texnologiyanın inkişafı rəsim, heykəltaraşlıq və musiqiyə müsbət təsir etdi. İncəsənət istehsalında rəqəmsal texnologiyalardan istifadə edən rəssam, rəqəmsal rəssam termini ilə adlandırıldı. Geniş mənada rəqəmsal sənət, kütləvi istehsal və ya rəqəmsal media üsullarından istifadə edən müasir incəsənətdir. Müasir dünyada dizaynın rolu çox böyükdür və insan psixologiyasının, yəni biz təsvirlərin insan psixologiyasına təsir üzrə bir xeyli araşdırmalar aparılıb. Məsələn, belə bir nümunə götürsək, insan bir yazıya nisbətən bir vizualı 60 min dəfə daha sürətli şəkildə qavrayır. Bizim şuurumuzun qəbul edildiği birinci rənglərdir, sonra təsvirlərdir və sonda yazılardır. Rəqəmsal incəsənət kompüter texnologiyalarının istifadəsi nəticəsində rəqəmsal formada əsəyə gələn yaradıcılıqdır. Kompüter qrafikası ənənəvi yaradıcılıqdan yeni mühitə keçiddi. 60-cı illərdən rəqəmsal incəsənətin yaranması yeni texnologiyaların rəssamlar tərəfindən yaradıcı alət kimi istifadəsini qaçılmaz etdi. Əsası 1982-ci ildə qoyulan Adobe Systems şirkəti PostScript dili və rəqəmsal şriftləri işləməklə rəsm və şəkillərlə idarəni əl çatan etdi. Adobe Illustrator və Photoshop-dan, habelə rəngli printerlərdən istifadə rəqəmsal incəsənətin inkişafına təkan vermiş oldu. Peşəkar qrafik dizayner işləmək istəyirsinizsə, əlbəttə ki, bunun təhsilini almalısınız. Hansısa kurslara ya da qrafik dizayn akademiyaları var bizdə Bakıda. Ora gedmək məncə mütləqdir. Yəni, oradan aldığın sertifikatla və o kurs boyu yığdığın portfolio ilə artıq iş axtarışı, təzə iş yerinə qəbul olmaq daha asandır olar. Əgər sənətin məqsədi gündəlik həyatın tozunu ruhumuzdan təmizləməkdirsə, informasiya sandığı olan dizaynerin vəzifəsi rəng palitrasını seçmək, çalarların harmoniyasını yaratmaq, habelə tamaşaçını təəccübləndirməkdən ibarətdir. Balansı qorumaqla bir sahə üzrə ixtisaslaşıb mütəxəssis olmaq olar. Bəs işin peşəkarı olmağı hədəfləyənlər ilk olaraq nədən başlamalıdırlar? Bu sahənin bilicisi olmaq üçün yol, təhsil yoxsa təcrübədən keçir? Bizdə bir ədəbiyyat qıtlığı da var idi ki, biz əvvəllər daha çox xarici mənbələrə üz tuturduq ədəbiyyat baxımından. Amma son 2 ildə yerli müəlliflərin də bu sahədə kitabları var. Məsələn, mən kitab mağazalarını görmüşəm. Logo haqqında bir kitab çıxıb, tipografika haqqında bir kitab çıxıb. Mənim də bu barədə bir kitabım var, Qrafik Dizayn Əsasları kitabı. Ümumiyyətlə, dünya praktikası göstərir ki,
bu ədəbiyyatın olması zəruridir. Əsas məqsəd odur ki, gələn tələbələr hamısı yaratmağı, öz fikrini biruzə verməyi, öz fikrini kağıza ötürməyi və yaxud da hər hansı bir başqa vizual tipə, vizual bir incəsənətə ötürməyi öyrənsin. Sadəcə olaraq bu təhsilin məhz proqramı və təhsili yönətən insanlar fərqlidir. Ümumiyyətlə, bu dizayn sahəsində müasir yəni, təhsil sistemlərini götürsə, yəni xarici nümunələr götürsə, biz görərik ki, orada artıq universitetlər və yaxud da bu peşəni tədris edən müəssisələr belə bir praktikanı üstün tuturlar ki, adam oxuya-oxuya həmin o müəssisələrlə müəyyən şirkətlər, reklama getdirlər artıq, əməkdaşlıq edirlər. Və həm təhsil, həm də təcrübə imkanı var. Rəssamlıq beyin üçün sakitlik, göz üçün musiqidir. Bəs görəsən, individuallığa, qeyri-standart düşüncə tərzinə ehtiyacın artdığı bir dövrdə qrafik dizayner zövqünü necə cilalamalıdır? Bu çox individual bir şeydir. Kreativlik, innovatorluq və s. Burada biz gəlirik hər bir yaradıcı insanın iç dünyasına, iç aləminə. Və bizi nə uşaqlıqdan, bizi bu həyatda nə ilhamlandırırsa, daha da çox həvəs gətirirsə, məhz ona sığışıb və onu inkişaf etdirmək lazımdır. İstənilən yaradıcı insan mümkün qədər çox öz iç dünyasını, dünyaya baxışını genişləndirməlidir və yalnız bu cürə və onda ilham pərisi deyilən bir şey onda onun üçün yaranmayacaqdır, o hər şeydən ilhamlanacaqdır. İdeyanı copy-paste eləmək mənim üçün bir qəbul olunmaz bir şeydir. Konseptin axtarışına mən elə başlayıram ki, rəssam kimi sadəcə olaraq qələmlə və kağızla otururam, cizgilər çəkirəm. O cizgilərdən sonra artıq sifarişçiyə nümayiş etdirəndən sonra, o bir qərar bildirəndən sonra mən o cizgiləri artıq proqramda reallaşdırmağa başlayıram. Amerikalı illüstrator və qrafik dizayner Bob Gill deyirdi ki, dizaynı əllərinlə tuta bilmərsən. O bir nəsnə deyil, bir proses, bir sistem, bir düşünmə formasıdır. Rəqəmsal incəsənətin nə olduğunu başa düşməzdən əvvəl incəsənətin nə olduğunu anlamaq lazımdır. İncəsənət dünyanı və özünü dərk etmək üçün ən gözəl vasitədir. Dünyanın bir parçası olduğunu anlamaq, onun müsbətə doğru dəyişməsinə yardımcı olmaq incəsənəti bu qədər özəl edir. Əgər intibah dövründə ideallıq dövrün əsas gözəllik meyarı hesab olunurdusa da, tələblər dəyişdikcə yaradıcılığın dili, ruhu da dəyişimə məruz qaldı. Dizayn tam da subyektiv bir yanaşma deyil. Dizaynın funksiyası odur ki, hər hansı bir qarşıya qoyulan tapşırığı həyata keçirsin, reallaşdırsın, bir biznesdirsə, onun məsələn satışına kömək eləsin. Və bu da müəyyən bizim brief və yaxud da texniki tapşırıq adlandırdığımız müəyyən bir tapşırıq əsasında həyata keçirilir. Mənim əsas məqsədim o olur ki, mənim ideyalarım müştəriyə rahat olsun. Yəni ki, mənim ideyalarımı bəyənmirsə də müştəri, mən sonsuz dəyişikliklər eləyə bilərəm ki, layihədə müştəri razı qalsın. Siz hər hansı bir işi tez bir zamanda keyfiyyətli edib təqdim eləyə bilirsinizsə, fərqi yoxdur, o əlişili və yaxud da dijitaldır. Sadəcə olaraq bir dənə məqam var ki, hal-hazırda biz statik rəsimlərdən, statik imiclərdən daha da çox hərəkətli imajlara keçirir. Yəni animasiyaya, videoya, bu isə dijital deməkdir. Yəni daha da çox tələbat tendensiya bunu indi istəyir. Özünü ifadə vasitəsi olan qrafik dizayn həm incəsənət, həm də rəssamlıq işidir. Bu sahə ilə məşğul olan insanlar isə yaradıcı sənətkarlardır. Dizayn elə bir sahədir ki, burada daim yenilənmə, düşünmə, proses üzərində çalışma var. Trendlərdən xəbərdar olmaq və hər zaman ehtiyac duyulan birinə çevrilmək üçün dizayner kreativliyini inkişaf etdirməli, ilham alacaqlarının siyahısını geniş tutmalıdır. Dizayn sadəcə olan yaxşı bir məhsul deyək. Məhsul özü yaxşıdırsa, bunu iki qat auditoriyaya daha yaxşı təqdim eləmək üçün sadəcə köməkçi bir vasitədir. Onun satışını daha yaxşı təşkil eləmək üçün, insanlara çatmasını, vizual cəhətdən çatmasını daha yaxşı təşkil eləmək üçün bir vasitədir. Çünki ta qədim dövrlərdən insanlar vizuallar vasitəsilə hər şeyi tez qavrayıblar. Araşdırmaq, yeni ideya tapmaq və onu gerçəkləşdirmək fikir ovuna çıxan dizaynerin əsas qayəsidir. Bəs görəsən, çağdaş rəssam və dizaynerlər üçün ilham mənbəyi nədir?
Bu belə bir peşədir ki, onun heç bir yaş məhdudiyyəti yoxdur və zaman məhdudiyyəti də yoxdur. Çünki onsuz da davamlı olaraq bu gedir. Dünyanın ən ilk qədim sənətlərindən biridir, peşələrindən biridir. Yəni biz dünyanı, sivilizasiyanı necə tanımışıq? Divar üstü rəsimlərlə. Bu da özünə uyğun bir illüstrasiyadır. Əslində, illüstrasiyanın tarixi oradan da başlayır. Yəni, insanların yaşadıqları, insanların etdiklərini onlar divara təsvir edəyiblər. Bir tarix kimi ki, bu qalsın. Yəni, təsvirinizi gətirin. Sivilizasiyanın əsasında əgər bu durubsa, biz yəni yaş məhdudiyyətindən burada danışmaq biraz düzgün olmaz. Ona görə mən həmişə demişəm ki, istedad bu insanın hər hansı bir peşəyə olan sevgisi, istəyi və həvəsidir. Əgər o həvəs varsa, əgər özünə inam varsa ki, bunun arxasınca getməliyəm, burada heç bir məhdudiyyət yoxdur. Bəs qrafik dizayn hansı proseslərdən keçir? Bu prosesin içərisində ən çox zaman alan düşünmək və fikir tapmaqdır. Dizayner ətraf aləmdən ilham almağı, fikir ovlamağı bacarmalıdır. Bunun əsasında geniş araşdırma durur. Tələb və təklifi nəzərə alaraq, dizaynerlər yaradıcı proses zamanı funksional məhsul yaratmaqla estetika nöqteyi nəzərdən də xüsusi dəyərə malik əsərlər ərsəyə gətirməyə çalışırlar. Biz bunu sosial şəbəkələrdə qarşımıza çıxan qrafik dizayn nümunələrindən də görə bilirik. Sosial şəbəkələrin həqiqətən də bizim dövrdə çox böyük bir rolu var. Öz peşəm üzrə, yəni mən bunu hiss edirəm və Instagram kimi sosial şəbəkə olmasaydı, mən bu dəqiqə burada oturub müsahibə verməzdim. Yəni, həqiqətən də layihələrimi paylaşdığım məkan Instagramdır. Məncə, SMM gələcəyin sənətidir. Dəb, reklam illüstrasiyası, sosial media, video illüstrasiyalar kimi sahələrdə istifadə olan nümunələr həm məşhur dünya rəssamlarının, həm də Azərbaycan sənətkarlarının yaradıcılığında geniş yer tutub. Qrafik dizaynı tələbat hər keçən gün daha da artmaqdadır. Rəqəmsal texnologiyanın sənətdəki müsbət və mənfi cəhətləri barədə müxtəlif fikirlərin arasında rəqəmsal sənət cəmiyyətinin yaradıcılıq potensialını nümayiş etdirmək üçün ideal platforma hesab olunduğu deyilir. Bu da müəyyən bir satış mexanizmi onlara imkanı verir. Yəni ki, məsələn, mən bir qrafik dizaynerəm və yaxud bir illüstratoram, müəyyən bir əsər yaratmışam, orada yerləşdirirəm və o da auksion xarakteri daşıyır. Kimlərsə mənim işimi alır və o işin getdikcə qiyməti qalxır. Yəni sadəcə mənə görə, bəlkə də bu səhv dəyərləndirmə, amma mənə görə bu sadəcə bir əlavə bir satış mexanizmidir və yaxud da öz yaradıcılığını tanıtmaq üçün əlavə bir mexanizmdir. Amma gələcəkdə indi bu hansı yönə olacaq? Bir də sual altındadır. Ola bilər ki, sənətin adı bir şeydir, qrafik dizayn olmadı. Tamam, ayrı bir dizayn oldu. Yəni bu hal transformasiya yaşaya bilər. Universal sənət əsəri dedikdə özündə bütün incəsənət növlərini ehtiva edən incəsənət növü başa düşülür. İncəsənətin rəqəmsallaşması NFT-yə keçidi labüd edir. Meta dünya ilə ayaqlaşmaq qrafik dizaynerin üzərinə yeni öhdəliklər qoyur. Bu vəzifənin öhdəsindən yalnız öz üzərində davamlı işləyən, daim öyrənməyə həvəsli, yenilikçi ruhlu, yaradıcı düşünən beyinlər gələcək. NFT əslində çox böyük bir üsyan yaratdı. Tək illüstrator, dizaynerlar, qrafik dizaynerlər üçün yox. Ora həm fotoqraflar, həm videoqraflar, yəni bütün vizual yaradıcılıqla məşğul olan insanlar oradan öz töhfəsini götürə bildilər. Mən düşünürəm ki, bu yalnız pozitiv bir şeydir. Çünki bu yeni bir imkan yaratdı. Birincisi, maliyyə tərəfdən. Yəni, çox yaxşı pul qazanmaq mənbəyi kimi NFT böyük bir imkanlar yaratdı bir tərəfdən, digər tərəfdən yeni bir rəqiblik formatı yaratdı, üçüncü tərəfdən inkişaf. Yəni, bu stimul verir yaradıcı insana ki, mən bunu da inkişaf etdirmək istəyirəm. Şübhəsiz, ənənəvi və rəqəmsal illüstrasiyanın öz qanunları var. Bu qanunlar şəklin formatını, onun kompozisiya həllini diktə edir. İllüstrasiyanın realizəsi müəllifin təxəyyülündən, mətn və hadisənin uzlaşmasından asılıdır. Rəqəmsal incəsənətin bir qolu olan rəqəmsal rəssamlıq ən kreativ istiqamət hesab oluna bilər. Bu qolun ardıcılları işi fırça və rənglər palitrasından istifadə etməklə,
kətana köçürmə, yaxud planşetdə eskiz, detalların işlənməsi ilə həyata keçirir. 3D art vasitəsilə qrafik redaktorlar virtual məkan yaradır ki, bu mühitdə rəqəmsal heykəltaraşlar və rəqəmsal memarlar üçün geniş imkanlar açılır. Özlü ifadə vasitəsi olan dizayn, brend və auditoriya arasında vizual ünsiyyət vasitəsidir. Bəs görəsən, həmişə fərqlənməyi sevən və yenilik axtarışında olan auditoriyanı necə təcrübləndirmək olar? Qrafik dizayner işində yenə də əsas mənim fikrimcə təcrübədir və sənin ağlında olan ideyalar. Yəni, hələ insanlar var ki, təcrübəsi var, təhsil də var, yəni bütün proqramları bacarır, amma sırf hələ bir ideyaları yoxdur ki, onları reallaşdıra bilsin. Müddət keçdikcə biz ona retro və yaxud da vintaj bir şey deyirik. Onun dəyəri heç vaxt itməyəcək. Yəni, əl işinin dəyəri onsuz da həmişə qalacaq. Sadəcə olaraq yenə də başqa bir formaya keçərək, inkişaf eləyərək, digital, animasiya yenidən onsuz da əl işi, yenə də belə deyilir, dəbə gələcək, tendensiya. Yəni, bu dəyişən bir prosesdir. Yəni, biri digərini sadəcə olaraq əvəz edir. Qrafik dizaynın ilkin tələbi odur ki, əl qabiliyyəti olmalıdır. Yəni, ən azından ağlındakı ideyanı sən eskiz formada belə vərəqə köçürməyə bacarmalısan. Əgər bu yoxdursa, yəni, kompüter sadəcə köməkçi bir vasitədir. Onun bir limitləri var. Yəni, ilkin forma istənilən halda kağızda çəkilməlidir. Çünki kağız azaddır, sən orada sadəcə öz yaradıcılığı ortaya qoyursan, yəni öz kreativliyi ortaya qoyursan. Nə qədər çox əl qabiliyyəti insanda varsa, yəni kağız üzərində nə qədər peşəkar, yaxşı, rahat istifadə edə bilirsə bu tullardan, instrumentlərdən, digitalda o qədər də asan və digitalda daha da çox imkanları o kəşf eləyə bilər. Amma əgər bu limitli bir bacarığı varsa, çox az bacarığı varsa, elə digitalda da o az bacarığın çərçivəsində təəssüf ki, qalacaq. Rəqəmsal incəsənətin praqmatik xüsusiyyətlərindən biri informasiyanı davamlı işləmək, yeniləmək və fərqli kontekstdə çoxaltmaqdan ibarətdir. Təsadüfi deyil ki, yeni texnologiyaların estetikliyi və spesifikliyi çox zaman elmi fantastika ilə bağlıdır. Rəqəmsal installasiyalar özlüyündə geniş kateqoriya olub saysız-hesabsız forma ala bilər. Müxtəlif proyeksiyalar, video mühit, tamaşaçını çəkiliş vasitəsilə prosesə cəlb edir. Var ki, dizaynerlər sərbəst şəkildə işləyirlər, var ki, hər hansı bir reklama getdiyini və yaxud da şirkətin tərkibində işləyirlər. Sərbəst şəkildə işləyən dizaynerlər freelancerlərdir, onlar birbaşa müştəri ilə ünsiyyətə girirlər. İntervyu olur, dizayner o məlumatları yazır və o məlumatlar əsasında bir məhsulu hazırlayır, bir dizaynı ortaya çıxarır. Rəqəmsal incəsənət dedikdə, ilk növbədə kompüter və ya hər hansı digər mobil cihaz vasitəsilə ərsəyə gələn iş başa düşülür. Onun ənənəvi incəsənətdən fərqi istifadə edilən materialdadır. Bu mərhələdə kağızı ekran, akvarel və quaşı isə stilus əvəz edir. Dijital fotoqrafiyanın inkişafı rəqəmsal incəsənətin daha geniş auditoriyaya çatmasına səbəb olur. Fotoqrafiyanın qrafik redaktorlarla uzlaşması, yüksək səviyyəli görüntünün yaranmasına, rəng çalarlarının artması, obyektlərin dəyişməsi, ha belə yeni effektlərin əlavə edilməsini asanlaşdırır. Estetik zövqün formalaşmasında mühüm rol oynayan rəqəmsal incəsənətlə yeni texnologiyaların vəhdətindən danışdıq. Tərəddüdsüz deyə bilərik ki, dizayn bütövlükdə zövq işidir. Zövqünüzü oxşamaq üçün yeni mövzunun axtarışına çıxırıq. O zamana qədər bilmədiklərimizi birlikdə öyrənək ki, sonda elə bildiyimiz kimidir deyə bilək.